Kupra ise Albanya'nın başka bir şehri. Shkodër şehri. En çok turist kabul edilen şehirlerden biridir. Hal-hazırda avtobusdan düşüb sərhədi keçməyə gözləyirik. Yani buradan sərhəddən keçəndən sonra Montenegro'ya gedəcəyik. Yol boyu çok maraqlı bir hadisələr baş verdi. Yani bu İngilizlər, Avropalıların olan avtobus səyahəti çok qəribədir. Yani bu insanlarda yol boyu ancaq deyib, gülmək, danışmaq, belə şeylər. Bunlarda susmaq yoxdur. Ancaq deyib, gülüb danışırlar. Burada da çok güzel bir məscid var, Shkodrda. Ramazan mübarək yazısı var. Dedim ki, burada türklərin hələ də təsiri var. Yəni çoxlu türk mədrəsələri var, burada məktəbləri var, kollecləri var. Yəni, Albanlar türk mədəniyyətinə ümumiyyətlə çox böyük önəm verirlər. Və bir şey dedim, Albaniyaya gəldiyiniz zaman saysız hesabsız kafe şopları arasına çıxacaq. Həddən artıq çox kofe içirlər. Bəlkə dünyada kofe içmə sayına görə Türkiyədən sonra, qəhvə yəni, Türkiyədən sonra bir ikinci yerdədirlər deyərəm. Dəhşət dərəcədə çox kofe içirlər. Baxın, dünən sizə dedim, şəbəkə sistemlərinə baxımlar, toxuları o qədər qarmaqarışıqdır ki. Hündür bir maşın gəldiyi zaman burdan heç zaman keçə bilməz, çünki dəhşət dərəcədə çox aşağıdandır. Həm də çox qarmaqarışıqdır, belə binalara çıxarıqlar. Albanlar özləri də etiraf edirlər zaten ki, dünyada ən çox maşın qəzasından ölüm sayı məhz Albaniyadadır. Bunun da səbəbi düzdür, hamısının sürücü vəsiqəsi var, amma özləri etiraf edirlər, ya mən demirəm, dünyanın ən pis sürücüləri Alban sürücüləridir. Albaniyada müsəlman və xristiyan bütün millətlər yaşayır burada. Elə nə var ki, əqidə baxımından, yəni Alban və xristiyan iki millət daha çox var. Yəni Alban xristiyanlar, müsəlman xristiyanlar daha doğrusu. Və belə bir kilsə var burada. Çox qədim bir kilsə oxşuyur, çünki üzərində otlar bitib artıq. Baxın, belə bir Ayasofya bənziyir bir. Diqqətdən baxsa. İçəridə bilməm, çəkiş icazə var, yox. Belə içərisində. Burada da rəngli bina nəməsi burada da var. Bax burada. Tam açıq əşkə şəkildəcə görə bilərsiniz tok sisteminin nə qədər bərbad olduğunu. Özləri də etiraf edirlər Albanlar ki, müstəqilliyə qovuşsalar belə bunlarda bir neçə problem var. Biri avtomobil problemi, tıxac problemi. Yollarda o qədər tıxac var ki, biri isə şəbəkə sistemi, tok şəbəkəsi. Hərdən artıq dərəcədə bərbaddır bunlarda. Özünüz də görə bilərsiniz belə. Bura Shkodrın bulvarı hesab olunur. Bizim vaxtımız çox olmadığına görə o qədər də gəzə bilməyəcəm buralarda. Sadəcə olaraq müəyyən yerlər çəkim göstərim. Burada da baxın belə gözəl rəngli binalar. Qədim rəngli binalar var. Rəngarəng. Albaniyaya gəldiyiniz zaman mütləq bu şəhəri də ziyarət edin. Burada bir qala var. Rosetta qalası dəqiq yadında deyil, çox gözəl bir yerdir, yəni oranı mütləq səyahət edin. Albaniyada gəzilməli yerlərdən ikinci şəhər demək olar bura. Tirana, Shkodër,
sonra bir şehir de var idi burada, Adıyaman'dan çıkıp o da demek olar ki en görmeli yerlerden biriydi. Mis gibi muhteşem bir Beyaht Məscidin çöldən arxa tərəfdən görünüşüdür. Aa, burada baxın, Kosova ve Albaniya birbirlerine demek olar ki en yakın, bizim Türkiye ile Azerbaycan kimi kardeş ülkeler. Muharibə olduqları zaman onlar birbirlerine kömək ediblər. Burada da bayraqlar var. Turist baxımından en çok demek olar ki bura gelir hansı turistler? İtalyanlar, Serpler de geldi ama Serpler bildiğim kadarıyla Albaniyanı sevmirler, onlar döyüşüblər deyə onlara düşmendiler. Və də inşallah gəlsəniz Albaniyaya, mütləq bu şəhərdə gəlin, bu şəhərdə ziyarət edin.